atış öyrənəcəyik. Düşmənin yolunu kəsdiş etdilər. Etdən təpil sədir. Getirəm birər. Nəqəbin səminə. Nəzin girər. Neçə yaş var idi? 19 yaş. 19 yaş. Cənnətdir olsun. Allaha da şükür olsun. Şükür olsun. Həqiqətən də şükür olsun. Şükür Allahın verdiyinə. Yəni mən deyirdim ki, bu 3 ayın ərzində mən ölərəm daha. Yəni hətta ölüm də arzulayım ki, Allah, yatım durmuyor. Çünki uşağa o qədər bağlı olmuşam ki, heç bir şey tapmadım da, tutacaq bir yer tapmadım. İndi deyirəm Allah, sən böyüklüyə şükür. Yəni elə bir şey gətirdi, çıxartdı ki, babama. Yəni, qarşıma çıxan şeydən dedim ki, əstadullah, sən məni bağışla. Mən səhər çox əsib düşdüm, ay Allah, sən günahlarımı bağışla. Yəni, Allah verib, özü də alıb, öz dərgahındadırlar hamısı. Hamısı mələyimizdir, nur özdürlər. Bəs, bəs. Yəni, onu da olmaq da olmaz.